İnsanların böyük bir qismi hələ də düşünür ki, texnologiya insan həyatını asanlaşdırmaqdan çox insanlar üçün işsizlik qaynağı olacaq və insanlar gələcəkdə öz iş yerlərini itirəcəklər. Texnologiyalar üzərində müəyyən miflər peyda olur, müəyyən yalan məlumatlar, müəyyən şayələr yayılır və bu insanlarda məlumat kirliliyinə gətirib çıxarır. Məsələn, biz 2020-ci il ərzində 2 dənə belə böyük bir mifi gördük ki, 5G-nin koronavirusu yayması və Bill Gates-in koronavirus vasitəsilə insanlara çip yerləşdirməsi. Belə bir şayələr yayılmışdı. Ümumiyyətlə, tarixi baxımdan texnologiyaların inkişafına nəzər salanda biz görə bilərik ki, texnologiyalar əvvəllər insanların fiziki əməyini əvəzləməyə başladılar. Necə ki, 1900-cü illərdən başlayaraq müəssisələrdə sənaye dövründə maşınlar yavaş-yavaş insanların fiziki işlərini görməyə başladılar. Bu necə baş verirdi? Məsələn, hər hansısa bir zavodda, müəssisədə müəyyən bir əməliyyatı artıq insan əməyi yox, maşının əməyi yerinə yetirirdi. Bu texnologiyalar o vaxt üçün ağıllı texnologiyalar sayılmırdı. Bunlar innovativ texnologiyalar idi. Buxar maşınları və yaxud da ki, digər maşınlar, bunlar süni zəka hesab olunmur. Sadəcə insanların müəyyən mənada fiziki əməyini əllərindən aldı. Və həmin dövrlərdə insanlar yavaş-yavaş öz işlərini texnologiya qarşısında itirməyə başladılar və o vaxtdan artıq insanların şuurlarında formalaşmağa başladı ki, texnologiyalar yavaş-yavaş insanların işlərini əllərinə alacaq. Amma biz bu günə baxanda, 2020-ci ildə, olduğumuz ildə bu günə baxanda görürük ki, artıq texnologiya nəinki insanların fiziki əməyini, artıq əqli və zehni əməyini də əllərindən almağa başlayıb və insanlara əsas narahat edən məqam budur ki, necə ki, biz artıq robotları görürük, biz robot müəllimləri görürük, biz aparatlar, süni zəka ilə təmin olunmuş texnologiyalar görürük ki, cərrahi əməliyyatlar eləyir. Və bu artıq o deməkdir ki, insanların hüquqi baxımından, həm hüquqi işləri, həm müəllimlik, həkimlik, sənət, peşə işləri də, hansı ki, bu birbaşa əqli əmək tələb edir, bu işlər də birbaşa robotlar tərəfindən mənimsəlinir. Və artıq yavaş-yavaş insanlar bu sahədə də işlərini itirməyə başlayırlar. Və insanların qorxusu da məhz budur ki, 50 il sonra mənim sahib olduğum iş, peşə gələcəkdə onun hansı hal gözləyir? Və məsələn, mənim oğlum həkim olacaqmı, hüquqşünas olacaqmı, yoxsa hansısa bir robot gəlib onun işini əlindən alacaqmı? Yəni, insanlarda belə bir qorxu yarandığı üçün insanlar texnologiyadan müəyyən çəkinməyə, qorxmağa başlayıblar. Ona görə robotlaşmanın qarşısını almaq üçün aksiya keçirilənlər belə var. Amma burada bir məsələni diqqətə almaq lazımdır. Məsələn, statistika və təxminlər göstərir ki, əgər növbəti illərdə 86 milyon iş yeri məhz süni zəka və texnologiyaların sayəsində bağlanacaqsa, 96 milyon yeni iş yeri açılacaq. Yəni, texnologiya iş yerlərini bağladığı kimi yeni iş imkanları da yaradır. Burada insanların məqsədi və tərəfi texnologiyadan qaçmaq yox, onu bloklamaq yox, əksinə, həmin texnologiyaları öyrənib, həmin texnologiyaları bilib, həmin robotları idarə eləmək, süni zəkaları kodlaşdırmaq, proqramlaşdırma biliklərini artırmaq və bunun vasitəsilə həmin o yeni yaranan iş yerlərindən pay qoparmaqdır. Amma biz bugün həmin texnologiyaları bloklasaq, həmin texnologiyalardan qaçsaq, o yenilikləri, innovasiyaları qəbul eləməsək, bizim gələcəyimiz olmayacaq. Və bu tipli miflər, texnoloji miflərdən söhbət gedir. 2020-ci ildə çox yayılmağa başladı. Çünki insanlar inanmaq istəyirdilər ki, bu koronavirus pandemiya hansısa bir oyundur, ortaya atılmış bir mifdir, yalandır, necəsə iqtisadiyyatları zədələmək istəyirlər. Amma artıq görünən odur ki, bu belə olmadı. Bəzi insanlar düşünürdü ki, 5G dalğaları koronavirusu yayır. Bəzi insanlar deməyək, hətta dəqiq deyək, İngiltərədə 5G baza stansiyasını yandıran insanlar var idi. Yəni, bu təkcə 3-cü dünya ölkələrində belə deyil. Yəni, inkişaf etməkdə olan ölkələrdə belə deyil. İnkişaf etmiş ölkələrin özündə, İngiltərə kimi bir ölkədə insanlar 5G baza stansiyalarına koronavirus yayır deyənə hücum elədilər və yandırmağa başladılar. Yəni, belə bir cəmiyyətlərdə bunların baş verməsi göstərdi ki, insanlar texnologiyanın yeniliklərindən qorxurlar. Yəni, məsələnin texnoloji və elmi tərəfini araşdıranda artıq o mifləri puç eləmək olur. Necə ki, 5G-də artıq insanlar müəyyən bir dövrdə Azərbaycanda da test olunmağa başlamışdı və insanlar elə bilirdi ki, Azərbaycana elə bu virusu bu 5G dalğaları gətirdi. Amma biz
böyük şəhərlərə baxanda elə Çinin özündən misal götürsək, ən çox istifadə olunan 5G şəbəkələri məhz Çindədir, Çinin şəhərlərindədir. Amma Çinin bu dəqiqə virusa yoluxma sayı nə qədər geriləyib, heç demək olar ki, yoxdur. Və yaxud da ki, Cənubi Koreya. Yəni artıq bu analizlər göstərdi ki, bunlar bir teoriya idi. Yalançı bir teoriya. Və bunlar puç oldu. Bizim günümüzdə əsas məsələmiz, istər müharibə dövründə də biz bunu gördük, istər dinc dövrdə də bir cəmiyyətin inkişaf eləməsi hazırki mərhələdə texnologiyaya çox bağlıdır. Və cəmiyyətdə nə qədər texnologiya savadlılığı artsa, texnologiyaya maraq yaransa, o cəmiyyət daha sürətlə inkişaf edəcək. Çünki biz müharibədə də gördük ki, artıq insansız, pilotsuz uçuş aparatları, insansız vasitələr nə qədər həlledici bir rola malikdir. Birbaşa insan həyatını xilas edir. Və biz şərqə doğru gedəndə də Yaponiya, Cənubi Koreya, Çin modelinə də baxanda, istər koronavirusla mübarizədə, istər müharibələrdə texnologiyanın nə qədər önəmli bir alət olduğu ortaya çıxdı. Biz birinci texnologiyalarla tanış olmalı. Bu texnologiyanın nə işə yaradığını bilməli. Texnologiyanı istifadə etməyi düzgün bilməli, anlamalı. Daha sonra bu texnologiyaları sonuncu mərhələdə yaratmağa çalışmalıyıq. Biz hələ bunun birinci mərhələsində, ikinci mərhələsindəyik. Məsələ budur. Biz texnologiyaları öyrənməyə, ondan istifadə etməyə çalışırıq. Biz hələ ki istehlakçı qismindəyik. Və bunları istifadə edəndə bunun altında yatan qara səbəblər, qara teoriyalar axtarırıq ki, bəlkə bu mənim həyatıma nə üçünsə başqaları tərəfindən soxulub. 2020-ci il ümumiyyətlə texnologiyanın bizə nə qədər lazım olduğunu göstərdi. Əgər bu internet olmasaydı, texnologiyalar olmasaydı, təsəvvür edirsiniz 2020-ci il necə ağır bir dövr kimi olardı. İnsanlar hal-hazırda evdən işləyə bilirlər, evdən təhsil ala bilirlər. Bunların hamısının kökündə bizim şəbəkəmiz, internet dayanır və texnologiya dayanır. Bunlar olmasa azlıq və səfalət olardı. Necə ki, 100 illər əvvəl bu baş vermişdi, hər pandemiyada gələn bir iqtisadi çöküşlər, səfalət, aclıq. Amma texnologiya bizə imkan verir ki, bunlardan yan qaçaq. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.